Uşaqların təhlükəsizliyi üçün vacib olan 10 sual. Əziz izləyicilər, xoş gördük sizləri Sənə Maraqlıdırsa kanalında. Videonu izləməmişdən əvvəl bizə dəstək olmaq üçün kanala abunə olun. Deməyin ki, sonra olaram, elə indicə kanala abunə olun. Və videonu izləyəndən sonra videodan xoşunuz gəldisə, videonu da bəyənərək bizə dəstək olun. Valideynlər uşaqlarının təhlükəsizliyini qorumaq üçün əllərindən gələni edirlər. Ancaq elə vaxtlar olur ki, belə şəraitdə insan nə edəcəyini bilmir. Bu videoda özəlliklə məktəb yaşına çatmış uşaqlara öyrədilməsi vacib olan 10 sual və cavab hazırladım. Siz bu testdə uşaqlarınızın qarşısına çıxacaq təhlükələrə hazır olub-olmadığını öyrənə bilərsiniz. Ailən evdə yoxkən, yad birisi evə girməyə çalışarsa nə edərsən? Əgər siz evdə yoxkən, yad biri evə girməyə çalışarsa, uşağınızın edə biləcəyi ilk iş polisə zəng etmək yerinə sizə zəng etməsidir. Çünki belə bir vəziyyəti polisə bildirir və ünvanı deməsi vaxt itkisinə səbəb olaraq uşağın həyatını təhlükəyə sala bilər. Sizə zəng etdiyidə isə siz qonşunuzdan kömək istəyib polisə də xəbər verə bilərsiniz. Yad biri konfet və ya oyuncaq versə, götürərsənmi? Yad birinin verəcəyi konfet və ya oyuncağı əsla qəbul etməməsini ona öyrətməlisiniz. Ona bu cür hədiyələri ancaq tanıdığı insanlardan ala biləcəyini başa salmalısınız. Özündən böyük yad birisi səndən kömək istəsə, ona kömək edərsənmi? Belə bir vəziyyətdə uşağınız ona rədd cavabı verib ondan uzaqlaşmalıdır. Bəlkə bu hərəkət sizə yanlış gələ bilər. Kömək etmək gözəl bir davranışdır, deyə fikirləşə bilərsiniz. Ancaq böyük birisi həqiqətən çətin vəziyyətdədirsə, bir uşaqdan deyil, başqa birisindən kömək istəməlidir. Yolda gedərkən bir sürü itlə qarşılaşsan, nə edərsən? İlk iş, həyəcanlanmamaq, yəni panik olmamaq burada ediləsi ilk işdir. Qaçmaq itləri daha da qəzəbləndirə bilər. Belə bir vaxtda çantasının çətirinin ya da əlində olan hər hansı bir əşyası ilə köpəklərin diqqətini yayındıra bilər. Həmin anda arxaya çevrilmədən yavaş hərəkətlə aradan uzaqlaşmalıdır. Yeni tanış olduğun bir uşaq səni evinə dəvət etsə, gedərsənmi? Uşaq və ya böyük fərqi yoxdur. Günümüzdə təəssüf ki, yad insanlara qarşı diqqətli olmaq məcburiyyətindəyik. Hər nə qədər özünü dost kimi göstərsə də, onun əsl niyyətinin nə olduğunu bilmirik. Övladınıza belə bir dəvəti qəbul etməyin pis davranış olduğunu deyin. Belə bir vəziyyətdə ev tapşırığım ya da ailə məni gözləyir deyib təklifi rədd etməlidir. Övladınız yalnız sizin də tanıdığınız, ailəsini bildiyiniz dostlarının evinə gedə bilər. Lift gözləyərkən, yad biri gəlirsə onunla birlikdə liftə minərsənmi? Qapalı və ya kiçik örtülü bir yerdə yad birisi ilə birlikdə qalmaq uyğun deyildir. Belə bir ortamda pis hərəkət qarşısında uşağın qaçma şansı olmaz. Yad birisi ilə lift gözləyən zaman gələn liftə minməyib, ailəmi gözləyirəm deməsi doğru davranışdır. Əgər birinin səni izlədiyini hiss etsən, nə edərsən? Kiminsə onu biri tərəfindən izləndiyini düşündükdə, yaxınlıqda gördüyü ilk insanların çox olduğu yerə getməyini deyin. Market, park və mağaza onun üçün güvənlik bir yer olacaqdır. Bu vəziyyətdən sonra orada qalaraq sizə zəng edib gəlib onu aparmağınızı deməlidir. Evdə tək olarkən qapı döyülərsə kimlərə açmalısan? Uşaqlar evdə tək olduqları zamanı qapını tanımadığı heç kimsəyə açmalıdırlar. Qapının arxasında ziyansız görünən bir insan ya da polis üniformalı biri olsa da uşağınızdan qapını əsla açmamasını və sizə zəng edərək xəbərdarlıq etməsini
deməlisiniz. Əgər yad birisi səni tutub getməyinə icazə verməzsə, nə edərsən? Belə bir vəziyyətdə, əlbəttə edə biləcək ən yaxşı vasitə ətrafdakıların diqqətini çəkməkdir. Gücü çatdığı qədər hay-küy salmaq və yaxınlıqdakı avtomobilə ya da ki pəncərəyə daş atmaqla diqqət çəkməlidir. İnternetdə tanımadığınız biri səni və ailəni təhdid edərsə, nə edərsən? Övladınıza öncəliklə sizə güvənə biləcəyini deməlisiniz. Başqasının internet üzərindən onu qorxudaraq istəmədiyi şeyləri etməsini əngəlləmək üçün hər vəziyyətdə sizdən kömək istəyə biləcəyini və onu qoruyacağınızı bildirməlidirsiniz. Övladınız belə bir təhdidi sizə bildirdiyində lazımi orqanlara bildirməlisiniz.